Mən istəyirəm bir balaca, hələ də sərt, olduqca sərt karantinə keçməmiş bu sahibkarlıq subyektləri məsuliyyətindən danışaq. Çünki kafe, restoranlar hələ fəaliyyət göstərir. Ora daxil olan insanların orada əyləşməsi, məsafəsi, qoruyucu vasitələrdən istifadəsi, dezinfeksiyası. Bunlar necə? İzlənilirmi? Nəzarətdədirmi? Təşəkkür edirəm. İnsanların da ən çox toplaşdığı məkanlardan da biri ictimai yaşam müəssisələri, restoranlar, kafelərdir və Qida Təhlükəsizliyi Agentliyi hal-hazırda da bu monitorinqləri davam etdirir. Siz düzgün vuruladınız ki, infeksiyanın başladığı ilk aylardan etibarən Azərbaycan dövləti tərəfindən bununla bağlı müvafiq işlərə başlanılmış, müvafiq addımlar atılmış, müvafiq profilaktik tədbirlər görülmüş. Həmçinin bu ilə bağlı metodiki göstərişlər hazırlanmış, həm ictimai yaşayış müəssisələri üçün, həm ərzaq məhsullarının satışı ilə məşğul olan pərakəndə və toptan satış müəssisələri üçün və Qida Təhlükəsizliyi Agentliyi tərəfindən müəyyən belə deyək ki, koronavirus infeksiyasının qorunması ilə bağlı ictimai yaşayış müəssisələri üçün müxtəlif posterlər hazırlanmış, onlara təqdim edilmiş, video təlimatlarla onlara təlimlər keçirilmiş və bütün bu işlər görülməkdə də əsas məqsəd qabaqlayıcı tədbirlərin həyata keçirilməsi, infeksiyasının qarşısının alınması və hal-hazırda bizim monitorinqlərimiz davam etdirilir və əfsuslar olsun ki, bəzi sahibkarlıq subyektləri tərəfindən bu məsələlər qeyri-adekvat qarşılanır və sadəcə bunların, bu aparılan monitorinqlərinin onların sanki işinə müdaxilə kimi görməkləndirilir. Məsələn, monitorinq nəticəsində nəyi müşahidə eləmişsiniz? Ki bu qeyri-qanunudur. Bəli, biz bildirim ki, Nazirlər Kabinetinin müvafiq qərarları ilə həm metodiki göstərişlər hazırlanmış, həm də sıxlıq normaları müəyyənləşdirilmişdir ki, ictimai yaşayış müəssisələrində masalar arasındakı məsafə 2 metr, hər masada stula oturacaqlar arasındakı məsafə 1 metr, həmçinin də ictimai yaşayış müəssisəsinin qonaq qəbul zalında adam başına düşən sıxlıq normaları müəyyənləşdirilmişdir. Məsələn, restoranlarda, kafelərdə bu hər adama 4-dən 172 kvadrat metr nəzərdə tutulmuşdur. Həkmə, bax, deyək ki, bu müəyyən olundu. Sonraki məsələ necə olur? Sonraki məsələ bunun icrası məcburidir. Yəni, hər bir ictimai yaşayış müəssisəsi bunun məsuliyyətini başa düşməli və həmin ictimai yaşayış müəssisələri bu deyilən normala riayət etməlidir. Apardığımız monitorinqlər nəticəsi onu göstərir ki, bizim həkim də çox düzgün vuruladı, ictimai yaşayış müəssisəsində çalışan əməkdaşların aşkarlanan nöqsanların təqribən 80% bunu ehtiva edir ki, təqribən 80% nöqsanlar qoruyucu vasitələrdən istifadə etməmə və düzgün etməmə ilə bağlıdır. Yeri gəlmişkən, monitorinqlərin tərkibində o həmin məkandakı dezinfeksiya məhlullarının olmaması... Əlbəttə ki, orada bizim xüsusi yoxlama suallarımız var, əməkdaşlarımız yoxlama suallarıyla... Və monitorinq müddəti neçə gündən bir keçirir və mənə maraqlıdır. Hər gün monitorinqlər keçirir. Deyək ki, bax, siz qayda pozuntusu ilə bir neçə dəfə eyni məkanda rastlaşdınız. Bəli. Bu subyektin aqibəti necə olur? Bu subyektin aqibəti məhdudlaşdırma ilə bitir. Yəni, həmin aqibəti... Bəs cərimesi? İnzibati xətalar məcəlləsi ilə də müəyyən edilib. Karantin rejimi tələblərinin pozulması ilə bağlı vəzifəli şəxslər 3000 manatdan 4000 manata qədər, hüquqi şəxslər 4000 manatdan 10000 manata qədər cərimə sanksiyası tətbiq edilir. Və hal-hazırda da hər gün Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən minə yaxın monitorinqlər həyata keçirilir. İctimai yaşayış müəssisələrində, nəinki paytaxt Bakı şəhərində, Sumqayıtda, Abşeronda, bizim digər iri şəhərlərimizdə monitorinqlər həyata keçirilir. Və monitorinqlərində əsas məqsədi sahibkarlıq subyektlərinə qabaqlayıcı tədbirləri izah etmək, onlara maarifləndirmə işlərini aparmaq və nəzarəti təşkil etmək ki, koronavirus infeksiyasının ictimai yaşayış müəssisələrində yayılmasının qarşısının alınmasıdır.